Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Əməkdar artisti Aygün Beyler xərçəng xəstəliyindən əziyyət çəkir. Olayın əldə etdiyi məlumata görə məşhur müğənnidən 4-cü dərəcəli ağır xəstəlik bir müddət əvvəl aşkarlanıb. Aygün Beyler artık müalicələrə başladığı iddia olunub və səhhəti normaldır. Olay məsələ ilə bağlı əməkdar artistlə əlaqə saxlayıb. Köməkçisi sənətçinin vəziyyətinin yaxşı olduğunu vurğulayıb. Şükür Allaha salamatlıqdır. Belə şeylərə ehtiyac yoxdur. O boyda sənətkardır, sənəti ilə maraqlanın. Səhhəti yaxşıdır, əladır, yerindədir. Hər şey qaydasındadır.